Futbol üzrə Azərbaycan milli komandası beynəlxalq yoldaşlıq oyunu keçirib. Yığmamız Tallin şəhərində Estoniya millisi ilə qarşılaşıb. Oyunda ilk qolu millimizin üzvü Rauf Əliyev vurub. O, ilk hissənin başa çatmasına bir dəqiqə qalmış fərqlənib. İkinci hissədə isə rəqib iki qol vurmağı bacarıb. Belə ki, maçın 54-cü dəqiqəsində Sergey Zenyov və 66-cı dəqiqəsində Yoel millimizin qapısına yol tapıb. Beləliklə, oyunda Estoniya yığması 2-1 hesabı ilə qalib gəlib. Elgün Vidadoğlu, Səs TV.